Ben dedim ki birdenbire səhər səhər saat 10 radələrində idi. Dedim ki Allah çoğul verib, biri vətənə fədi olsun. Yəni bu dərəcədə. Və o eşitdi gəldi yanıma. Ətrafımda yox idi. Elə bir Allah onu eşitdirdi. Gəldi yanıma ki, ata nə söz, yaxşı söz dedin. Bunu təkrar elə. Və onu mənə təkrar elətdirdi, telefona köçürdü. İkinci dəfə də mənə onu qulaq astırdı. Dediyim söz. Yəni elə bil ki, mən onu onda vermişəm. Yəni, o kəlmə ona lazım imiş. Yəni. Və mənə də qulaq astırdı ki, bax, özün dedin. Verdin yəni mənə. Yəni, belə bir ilahi bir şey yaşadım yəni sir. Könlümün sevgili məhbub mənim Vətənimdir, vətənimdir, vətənim Vətəni sevməyən insan olmaz Ay, aman Vətəni sevməyən insan olmaz Olsa da o şəxsə vicdan olmaz İbrahimova Şamama, Mübariz İbrahimovun anasıyam. Mübariz elə dəcəl olmayıb Mübariz. Mübariz sözə baxan olub. Ev işlərində mənə kömək eləyirdi. Heç bizi incitmədi. Uşaqlığında dəcəl olmayıb da. Yəni, Mübarizin 9 yaşı olardı, 9-10 yaşı. O gəlirdi, atasından mənim aramda yatırdı belə. Çoxlu mahnılar oxuyurdu. Bizə elə bir Biz yatırdıq. Tarixi, ədəbiyyatı çox sevirdi. Onun idmana çox-çox marağı var idi. İdmana, 10 yaşından idmana gedirdi. Boksiyor, boksda idmana gedirdi. Mənlə orada yer su arardı, çöldə olardı o çox vaxt. Orada, günümüz orada keçirdi yəni onunla. Heyvan kuru, qoyun kuru saxlayırdıq. Əsgəriyə qədər o məhkəmə gedib orada. Düzlüyü çox sevirdi. Heç vaxt yalan danışmazdı. Allahı çox istəyirdi, yəni Allaha bağlı idi. Məsələn, yaxşı iş görəndə, bir xeyirxah iş görəndə, savab iş görəndə sevinirdi. Deyirdi, mən bu savab iş görmüş, bu işi görmüşəm. Ata, bunda bir savab var, deyirdi, mənə var, yaxşı iş. Bu dəfə dedi ki, quzu otarırdı, dedi ki, quzu, bu quzu gəldi, dedi, öləcək. Dedim, nə öləcək? Dedi, bu qonşunun yerinə, sahəsinə girdi, haram yedi. Dedim, sən əlin, özün qəsdən otarmayıbsan ki, o təsadüfü qaçıb gedib də, niyə ölür ki, ölməz. Gücümüz çatdığı qədər, məsələn, ehtiyacı olanlara kömək eləyək. Ən çox o kiməsə, nəsə kömək eləyəndə ona sevinirdi. Bu deyir nətər, gücsüzün yanında idi. Məsələn, deyirdi ki, bir dəfə mənə deyirdi ki, mən bir nəfər səsini eşitdim, səsinə getdim, gördüm ki, bu yıxılıb. Bu su deyir, su. Bir yaşlı insandır və mən qaçdım deyir, əmim gildən uzaqda idi deyir çöldə. Bir kilometr, iki kilometr yol qaçdım, getdim, su gətdim, çörək gətdim. Uşun verdim, işdə elədi, özünə gəldi. Gün vurmuşdu, çöldə qalmışdı sahədə. Mənə gəldi, danışdım onu, dedi, ata, bu, belə bir iş görmüşəm, bunun savabdır. Dedim, mənə yaxşı iş görürsən, Allah buna savab verərsə. Əliyeva Elnura, milli qəhrəmanımız Mübariz İbrahimovun həm sinif rəhbəri olmuşam, həmsində tarix müəlliməsi olmuşam. Mən onun sinif rəhbərliyi olduğum zamanlarda Mübarizin ümumiyyətlə adı gələndə gözümün qarşısında sarışın, utanqaç sifətli Mübarizi canlandırıram. Bax, 5-ci sinifdən tarix dərslərində xüsusən də biz ermənilərin, məsələn, dərslərimizdə var idi Mart soyqırımı, ermənilərin Azərbaycanlara qarşı törətdiyi vəhşilik, Xocalı soyqırımı, Qarabağ müharibəsi dövrü haqqında keçəndə xüsusən də o daha çox uşaqlardan fərqli maraqlanırdı. Onlar nə üçün belə ediblər,
hansı bölgələrdə necə olub? Fərqli-fərqli bir də gördün, suallar verirdi. Xəritəyə daha çox baxırdı ki, bu hansı bölgələrimizdə olub? Nə üçün bu hadisələr baş verib? Maraqlanırdı, qeyri-adi bir də görürdün, suallar verirdi. Onun içində o his, bax, o dövrdən yaranırdı. Mən Ağayev Şamil, Beləsvaran Əliyevan kəndində yaşayıram. Mübariz İbrahimov, milli qəhrəmanımız. Eyni sinifdə oxumuşuq, ilk okuldan bir yerə getmişik, birinci sinifdən. 11 il bir sinif oxuduqdan sonra ən yaxın elə dostlarımdan, insanlardan biri olub. Bir yerdə boya başa çatmışıq, bir yerdə böyümüşük. Yəni uşaqlıqdan Mübariz İbrahimov səmimi, sakit bir insan olub. Heç vaxt heç kimin xətirinə dəyməyib. Düzdür, idmançı oğlan idi, namazla məşğul olurduq, dindar insan idi. Amma heç vaxt özündən zəifləri əl qaldırmazdı. Əksinə, bu insan kimsə zəifləri vuranda bu insan arxa çıxardı o zəiflərdən. Qoymazdı ona qarşı kimsə zor tətbiq eləsin. Toylar olanda toylara nadir hallarda gedərdi, kənd toylarına. Oynamazdı, insanlar, öz dostlarımız, uşaqlar onu oynatmaq istəyəndə oynamazdı toyda. Sakitcə durardı, qıraqdan baxardı. Mübarizin bir xüsusiyyəti var idi ki, sinifdə qızların sayı az idi, oğlanların sayı çox idi. Hansısa sinif, o sinif qızlarına bir söz, məsələn, bir də görürdün, nəsə uşaq idilər də 5-ci, 6-cı, 7-ci sinifdə olanda, o heç vaxtı onları, yəni daimi müdafiə edirdi, istəmirdi ki, onun sinif yoldaşlarına, xüsusən qızlara kənar bir sinif, nəsə bir söz desin. Sözündə pütöv idi. Soruşdum ki, məsələn, ən böyük arzunuz nə ola bilər ki? Belə qeyri-adi cavab verdi ki, mənim ən böyük arzum ola bilər ki, torpaqlarımız işğaldan azad olsun. Hər kəsən öz arzusunu, istəyini, sözsüz bu da söylədi. Amma dedi, ən böyük istəyim isə torpaqlarımızın azad olmasıdır. Yəni, çox vaxt mənə sual edirdi ki, sən ata niyə döyüşməyibsən birinci Qarabağ müharibəsində? Niyə sən gedib döyüşmüşsən? Deyirdim, mənə çağırmayıblar, mənə təklif eləməyiblər. Mən öz başıma nətər gedərdim ki? Belə, mənim yaşım əl verməyib, yəni. Soruşurdu, öyle suallar eləyirdi. Və düşmənə qarşı nifrət eləyirdi. Belə nifrəti çox idi. Şəhidlikdən danışırdı ondan sonra. Şəhid olmaqdan danışırdı. Məsələn, ona desəydin ki, mən buradan uçdum, getdim, düşdüm kəndin o başında. O bir dənə sözü vardı, deyərdi ki, dey Allah haqqı. Yəni, sən Allahın dişlərə inanacaq, elə sən uçubsan, məsələn. Yəni, Allaha o qədər, yəni, dey o elə fikirə, Allaha heç kəs kəlandan anı içməz, yəni. Mən əsgəri mütləq gedib çəkməliyəm. İndi, məsələn, eləsi olur, xəstə olur, o əsgəri gedib çəkə bilir, mən nədə xəm? Əlin Allaha qalxızırdı, ay Allah, məni xəstə eləmə, uşaqlar gedir oradan, hamısı da hər yerdə vardana şeydən keçirlər, sağlamlıqdan keçirlər. Əlin qalxızırdı, Allaha, ay Allah, məni xəst eləmə, birdən keçmərəmi, mən sağlam olmaram. Getdi, əsgərikin bala çəkdi, gəldi. O biraz keçdi üstündən, deyirəm, işlədim 2 il. Sonra dedi, mən gedirəm gizirirəyə. Onu biz icazə vermədik. Çünki o, onun danışığı başqa idi. Başqa şey idi. Biz bilirdi ki, o pul qazanmağa getmir. Atasının o əyağından öpdü ki, mənə razıq. O elə bir şey idi ki, sənətdir, gizirlik elə bir sənətdir ki, ona gərək biz qol, atası-anası qol çəkməlidir. Ondan ötürü o yalvardı, atasına yalvardı. Getdi. 3 ay işlədi. Martın 2-sində işinə başladı. İyunun 18-də bu hadisə oldu. Demək, onun bütün məqsədi var idi. O işləmək, pul qazanmaq məqsədindən döyüldü ki, o, məsələn, gedib o işə girim ki, o ermənilərə qarşı bilə deyəcək. Gizirliyi seçməkdə yəqin sonradan məlum olur ki, məsələn, mən ona dedim, harada xidmət edibsən əsgərlikdə,
Kal orada, gizir işlemek istiyorsanız, kalarsan orada, gizir işleyersen. Daxili qoşunda xidmət eləmişdi, xüsusi təyinatlı dəstədə. O orada kalmadı, geldi, sonra Milli Orduya getdi. Ve mən ona icazə vermirdim. Yani deyirdim ki, axı mən deyəndə sən daxili qoşunda niyə qalmadın gizir, sən indi Milli Orduya gedirsən. Ve mən sonradan anasının təkidinlə mən razılıq verdim ki, geçsin. Ona göre de tabii ki o düşmənə nifrətindən istəyirdi, döyüşmək istəyirdi. Ona göre de onu saxlayamadım, yani getdi. Sonuncu dəfə 2010-cu ildə məzuniyyətə gəlmişdi. Küçədə təsadüfən, axırıncı dəfə mən onunla rastlaşdım. Mübariz, haradasan, bir iki, yəni ki, bizim məktəb vaxtından zarafatımız var idi. Dedi ki, müəllimə, mən harada ola bilərəm ki, mən öz yolumu seçmişəm, mən döyüş bölgəsindeyim, orduyam. Allahın qismətindən həmin ildə xüsusi təyinatlı qüvvələrdən milli qəhrəmanımız Mübariz İbrahimov bizə ezam olundu, bizim hərbi hissəmizə ezam olundu. Təxmini 100 əsker zabit düzləndik və sadə bir sıra baxışı keçirilən zaman o an yadımdan heç vaxt çıxmaz, bütün əskərlərin yadından çıxmaz ki, o mübariz bölüydən çıxaraq yarargah tərəfə yönləndi. O an yadımdaydı ki, bütün şəxsiyyət və əskər zabit qarışıq hamının gözü milli qəhrəmanımıza zilləndi. Onun səbəbi demədiyim ki, onun həqiqətən o tabuta sığmayan, vücuda malik olan bir şəxs olaraq gördü. Və sadəcə onu gəzişini görməklə insanlar, belə deyək, vahimə bürüyürdü. Təxmini bildiyimiz kimi, yəni 1.90 üzəri boyu var idi. Qərarqa girənə qədər biz onu gözümüzlə müşahidə etdik. Artıq o bizim gözümüzdə, belə deyim, canlı bir qəhrəman idi. O vaxtdan sanki biz hamımız bilirdi bunu. Bildiyimiz odur ki, mübariz yəni düşmənin etdiyi təxribatlara dözməyərək, yəni dəfələrlə bu təxribatlar elədiyinə görə dözməyərək, günlərin bir günü silahlanır, yəni deyir ki, mən gedəcəm o yağı düşmənin üzərinə, gecə radələrində düşmənin qarşı gedir və ilk postlarını ələ keçirdir, səssiz düşmən əskərlərini öldürərək, növbəti postlara keçərək, bu addımı ataraq bir xeyləm irəlilərməyə doğru gedir. Hətta orada minalanmış sahələr olub. Minalanmış sahələri çox böyük sahə olub. Yəni o minalanmış yeri dəf eləyib, tək başına döyüşüb. Səhər saatlarında hətta elə bir döyüş mövqeyi yaradıb ki, orada düşmən özlərini bilmədən öz-özlərinə ateş açıb. Elə bilib ki, böyük bir ordu gəlib üstümüzə. Amma baxmayaraq ki, mübariz tək getmişdi vuruşmağa, tək bacarmışdı onu. Səhərə yaxın saatlarında düşmən, yəni açıq ərazidə olduğuna görə bunu görərək yəni vurmuşdu. Mən sübh vaxtı aldım o xəbəri, yəni namaz vaxtı. Namaz vaxtı və telefona zəng gəldi və deyirlər ki, yəni oğlum silah açıq deyəndə necə məsələn mənə deyilib. Deyirlər ki, silah sürsat götürüb, xidmət yerindən çıxıb. Silah sürsat götürüb çıxıb və kətdə sizin düşməniz zadəsi yox idi. Bunun düşmənçiliyi istədiyi qız və yaxud da qaçırdı belə yerlərdə qız, istədiyi qız olar. Yəni belə bir şey, sizin özünüz kim necə düşməyəcək? Dedi, mən sən nə danışsaysan? Dedi, və soruşuram da, bu adam dedi, mən gedin, bilmək istəyirsiniz onun yerini tapmaq istəyirsiniz? Dedilər, dedim, gedin onu o tərəfdə axtar. O ömür billə qaçmaz. O ömür billə çıxmaz, o geçsə düşmənə tərəf gedib. Gedin onu axtarın, orada axtarın. Elə deyib danışsan ki, sən elə bir... Dedim, mən tanıram da oğlum, mən siz mənim kimi tanımazsın. Mən bildim ki, o böyük vaxt qaçmıyor, o tərəfə çıxıb gedir. Çünki o bütün hərəkətləri, dedikləri onu təsdiqləyirdi. Mən amma dəqiqliyinlə bilirdim və istəyirdim ki, və dedim ki, gedin onu orada axtarın, hay bala. Saat 10-dan
saat 5'e o baştan sübh namazına kadar orada vuruşub tək başına. Allah onu dəqiqində biz bilmirik ki, neçədən elə məni öldürüb, nağarıb, beynib. Əsas odur ki, Mübariz öz arzusuna çatdı. O istədiyi kimi qırdı erməninin nə tər, neçə, nə qədər qırıb, nağarıb, beynib, onu valla bilmirik. Amma çatdı arzusuna. Mənim üçün əsas odur ki, bilərək və düşürərəkdən bir gənc həyatından və canından keçir. Yəni, o heç bir nəfəri də öldürməyə bilərdi. Amma şəhid, yəni o qərarı qəbul eləmək, bilərək də canından, şirin canından, həyatından keçmək doğrudan da bu çox çətindir. Yəni, məni fəxr etdirən budur. Yəni ki, bir gəncin öz 22 yaşında həyatını bilərək də həyatından canından keçməsi. Mübariz döyüşdükdən sonra bir erməni zabiti, mayor rütbəli atıb çiyinlərinə ki, bu tərəfə keçirtməyə, əlin qolu bağlı şəkildə keçirtə arxadan, yəni snayperdən bu vurulmuşdu, ürək hissəsindən vurulmuşdu. Əgər bir insanın ölüsündən qorxurlarsa, demək o, onu sübut eləmişdi ki, çox erməni qırıb. Mən onu bilmirdim, mənə demirdilər. Ta ki bir film çəkmişdilər, 4 ay ermənidə qaldı da, Mübariz orada 4 ay elə saxladılar onu orada. Onu film göstərdilər, onun əli bağlısın, o cür çəkib, verilmişdi, internetdən götürmüşdülər. Mən inanmırdım, mən deyirdim, yox, hələ sağdır, haradasa da gələcək. Mən onun filmə baxanda, onu da biləndə, yox, ondan 5-6 gün sonra verdilər də uşaqda. Hələ bu hadisələri öncədən Allah təxminən 1983-cü ildən başlamışam mən qeyri-adi şeylər ruhuma girməyə, röyalarıma girib. Yəni qeyri-adi şeylər yaşamağa başlamışam. Allah məni öyrəşdirib bu şəhidliyinə qədər mübariz. Məsələn, mən o dünyaya gəlməmişdən mən gördüm ki, övladım var və üç oğlum biri gedir, biri şəhid olur. Gedir, aparılır, axır, çıxır əlimdən. Yəni, bunu gördüm, görmüşəm. Hələ 1983-cü ildə, mübariz olub 88-də, yəni 5 il əvvəl. Və ondan sonraki hər il, 2 ildən bir, 3 ildən bir belə qeyri-adi yuxular görürdüm, röyalar görürdüm. Yəni. Və belə-belə mən öyrəşmişdim elə bir. Və ona görə də onu verdim məsələ. Nəhayət axırda onu verdirdi Allah mənə. O kəlməni mənə dedizdirdi, yəni Allah dedizdirdi. Qürur üstü keçirdirəm. O ürəyim qan ağlayır. Heç ana deyə bilməz ki, mənim balam laf neçə ildə keçir keçsin. Onu analar çox yaxşı bilir. Balası əlindən gedən analar bilir, mən nə deyirəm. Amma yenə qürür sizidir. Görürük də, baxırıq, məsələn, televizorlarda, ondan sonra bilirik. Uşaqlar elələri var, məsələn, nə cürünə. Onda qürür sizi keçirdir. İstər-istəməz adam qürür sizi keçirdir. Qürurlandım. Hamı bax, qələbə oldu, hamı təbrikə gəldi bizə. İnanın ki, bala, ən çox dua eləyən bəlkə də mən oldum. Ki, ilahi, Allah balalarımızı sağ-salamat anasının, atasının yanına gəlsinlər. Ən çox dua eləyən bəlkə də mən oldum. Çünki onlar hamısı mənim balamdır. Mübariz bir dənə deyil. Gör, nə qədər mübarizlərimiz var. Və mən ona görə də dedim ki, hər şeyin sahibi Allahdır. Yəni, verən də alan da odur. Biz verdiyimiz şəhidlərə görə üzülməyək. Və hiss elədim ki, Allah istəmir üzülməməyimizi. Allahın xoşu gəlmir. Məsələn, bunları yaşamışam mən. Yəni, məsələn, bu dövrdə, bu 10 ilin müddətində onu yaşadım ki, mən üzülmək, üzüləndə mübariz üçün gördüm bədənimə ağırlıq gəlir, yük gəlir mənə. İstəyirdim ki, Allahın xoşu gəlmir. Nə vaxt ki, deyirdim ki, sən vermişdin, ey Allah, sən də aldın. Onda bədənimə yüngüllük gəlir, belə rahatlıq gəlirdi mənə. Yəni, buna görə də şəhid verənlər ata-anaya, ata-analara mən məsləhət görürdüm ki, heç vaxt üzülməyin. Yəni, bu ilahidən gələn bir şeydir, Allahın belədir. Allah onun əvəzini verəcək. Yəni, ilahi haqq var.
bu ilahi haqqı verəcək Allah. Hansı yolla olur olsun, ya sizə, ya övladlarınıza, o şəhidin əvəzin ödəyəcək. Allah heç vaxt Allah boşluq almaz yani. Ona görə də mən şəhid atanalarına daim deyərdim ki, deyirəm ki, üzülməyin. Yəni bu haqq Allahın acığı istəmədiyi bir şeydir ki, üzülmək. Verilən şəhidə üzülməzlər. Ona görə də mən üzülməməyə çalışdım və belə-belə yaşadım yani. Öyrəşdirdim özümü. Yani 10 il el yükü altında qalmaq, el qabağına durmaq asan məsələ deyildi. Yani mən bunu 10 ildə dünyanın hər yerindən bura insanlar gəldi. Yani mən onları qarşıladım, səmimi qəbul elədim. Yani onların suallarına cavab verməyə çalışdım. Yani çətinliklərə qayıb durdum. Və bunu qismətim dedim, bu mənim yazımdır dedim. İnanın ki, bala, heç 10 ildir, düz 10 ildir, 10 ildir, 10 dəqiqədə olsun yadımdan çıxmayıb. Ananın yadında, ananın gözünün qabağından heç gitmir. Deyir o, bir-bir düşür, gəlir elə yadıma bir-bir düşür, ay bala. Onunla danışdığım sözlərim, onunla keçirdiyim günlərim, elə bir gün keçir, elə bir başqa bir şey düşür yadıma. Ona görə heç yaddan çıxartdığım gün, saat, dəqiqə yoxdur. Amma insan demə ölmürmüş. Allah öldürməyən ölmürmüş. Qələbə xəbərin işidib insanlar gəldilər bura. Yəni dəstəklə gəldilər. İnsanlar mənə elə bir müjdə gətirdilər. Elə bir mən bilmirəm. Yəni mənə elə bir xəbər təzə gətirdilər. Deyirlər qalib çaldıq. Yəni sevinə-sevinə. Elə bil ki, mənim dərdim, yükümü götürmək istəyirlər. Onlar istəyirlər götürmək. Mənim istəyadıma düşmürdü, amma onlar mənim yükümü götürüb mənə rahatlıq vermək istəyirdilər. İstəyirlər məni əzab çəkməyim, istəyirlər mən üzülməyim, mən bala dərdi çəkməyim, şəhid dərdi çəkməyim. Onu istəyirlər mənə aşılayarlar, onu məndən istəyirdilər. Mən də səmimi onları qəbul edirdim, yəni qəbul edirdim. Mən də qoşuldum onların sevincinə. Biz elə bir düşmənlə yazımız, qədərimiz elə gətirib ki, biz qiyamətə qədər bu düşmənlə biz qonşuyuq və qiyamətə qədər ayıq və sahib olmalıyıq. Və mən bunu düşünürəm ki, bunu körpələrimizə, gələcək nəslimizi elə bir şey ötürək ki, onlar heç vaxt yaddaşlarından bunu çıxartmasınlar. Və bilsinlər ki, düşmən çox hiləgər bir düşməndir, qonşumudur, dövlət. Yəni bu ermənilər həqiqətən də hiləgərliklə məşğuldurlar. Bunlar böyük dövlət, böyük xulyalarla yaşayırlar. Bunlar böyük dövlət qurmaq istəyirlər və bunların havadarları bunların arxasında durub və bunlara get-get, siz layiqsiz böyük dövlət quracaqsınız kimi dəstək dururlar. Və onlar da böyük Ermənistan qurmaq, dənizdən dənizə böyük Ermənistan qurmaq biz xulyası ilə deyirik yaşayırlar. Həqiqətən də bizim bu Qarabağı azad eləməyimiz, yəni özümüzə qaytarmamız, öz torpağımızı onların bu xəyallara çevrildi, xülyalara çevrildi bu fikirləri, ideyalar. Ona görə də biz ayıq sahib olmalıdır körpələrimiz daima ki, düşmənləri başlarının üstündədir və heç vaxt ehtiyatını əldən verməsinlər. Və bir-birimizə qarşı, yəni mən həmişə deymişəm və deyirəm ki, millətin, xalqın sevənlərdir yaxşılar. Yaxşılardır vətənin sevənlər. Millətin xalqını sevən vətənin də çox sevir. Yəni biz bir-birimizə qarşı elə münasibət qurmalıyıq ki və bilməliyik ki, düşmənimiz var bizim. Özü çoxdur düşmənimiz. Ona görə bir-birimizə qarşı gərək səmimi olaq, bir-birimizə qarşı münasibətimiz yaxşı olsun. Görürsünüz, biz bir əsrdən sonra yenə Türkiyənin bizə dəstəyi, köməyi, yəni bizim vur demək vurmaqdan rəlidir. Belə bir məsəl var. Yəni biz onu yaşadık, gördük yine. Demek
dostumuzu da gördük, istemeyenimizi de gördük. Allah balıyla heç birisini imtihana çekmesin, her cihetten. Hamısının balalarını saxlasın, özlerinin canlarını salamat eləsin. Bütün Türk gençlerine, cavanlarına, kızlarına, gelinlerine, hamısına çok salam deyirəm buradan. Biz Türk milletini çok sevirik. Ancak Allah o analara səbir versin. Balaları şehit olan analara Allah bollu səbir versin. Səbirdən başqa heç nə arzulaya bilərik. Biz fəxr eləmədik ki, biz Allah bizi Türk olarak yaradıb. Birincisi. Və ümid eləyirik, ümidliyəm ki, gələcək bizim üçün yaxşı olacaq. Ümidliyəm ki, Allahın diqqətindəyik, nəzərindəyik bizim millət. Və bizə başqa bir yol açacaq. Bizi həmişə bizə maneçilik eləyiblər, bizə inkişaf eləməyə qoymayıblar, maneçilik eləyiblər və buna nail olublar. Amma indi bizə güclər çatmayacaq, Allah onu qoymayacaq. Məsələn, Türkiyənin tutduğu xət, yol, elədikləri xidmət Allah üçün, çəkdikləri o susuz Afrika çöllərində susuz olan insanlara su çəkirlər, su verirlər. 25 min kəndə su çəkiblər, yəni təmənnasız, öz hesablarına. Yəni Allah bunları heç vaxt yaddan çıxartmayacaq, onun əvəzini verəcək. Yəni Allah deyir ki, mənim yolumda bir xərcliyəm var imi ki, mən onu qat-qat eləyim, qaytarım. Yəni bu yol, tutduqları bu xət çox gözəl yoldur Türkiyənin. Və Allah da onu bizə göstərir, o bizim gücümüzü artırır. Və biz Türkiyə ilə birlikdə Azərbaycanın gələcəyə parlaq olacaq. Təkcə bircə şey istəyirəm ki, heç vaxt düşmənlərini yaddan çıxartmasınlar və ayıq-sayıq olsunlar. Necə mübarizə aparmaq yolu övladlarımıza, gələcək nəslimizi öyrədək, başa salaq. Yəni biz dünyada çünki biz haqq tərəfdarıyıq. Bizim Türk milləti həmişə haqqın tərəfində duran millətdir. Heç vaxt haqqını haqqa verməyən millətdir. Amma qeyri millətləri də görürük. Necə haqsızlıq eləyirlər, necə haqqa göz yumurlar. Amma türklər bunu eləmir. Türk milləti heç vaxt haqqını haqqa verməz. Yəni, ədalətli ol, iş aparar. Və bu da onu göstərir ki, Allahın istədiyi kimi gedirlər. Və Allah da bunların gücün qüvvətini artırır. Və görürsünüz, düşməni dosta çevirir. Yəni, Allah belə Allahdır. Ona görə də mən uğurlar arz edirəm Türk millətinə. Həm Türkiyə, həm də Azərbaycan türklərinə. Yəni, biz birik. Necə o öndərimizin dediyi kimi, bir millət, iki dövlət. Yəni, o həqiqətdir. Yəni, biz bir millət, iki dövlətik və dostumuz da bir deyil, düşmənimiz də bir deyil. Siz hiss eləyərsiniz ki, yavaş-yavaş dünyanın fikri, dünyanın inkişafı necə dəyişir? Necə dəyişir və bu gözümüzün önündə bunlar hamısı baş verir. İnşallah yaxşı olacaq. Mən gələcəyimizi yaxşı görürüm. Və Allahdan həm Türkiyənin prezidentinə sağlıq, salamatlıq diləyirəm, həm də öz cənab prezidentimizə. Sən mənim köksümdə çarpan ürəksən, mən sənin köksündə kiçik bir zərrə. Mənə qanat verən, mənə qanat verən odlu diləksən, adın özünə vətən deyirəm, çölünə düzünə vətən deyirəm, ayam, ayam, yar, ayam, ayam.